Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Biz Qarabağı ermənilərin gələcək nəsillərinə ötürməyə borcluyuq. Bunu Qarabağdakı qondarma rejimə separatçı başı Araik Arutyunyan tərəfindən dövlət naziri təyin olunmuş Ruben Vardanyan deyib. Bugün Araik Arutyunyan Ruben Vardanyanı qondarma qurum üzvlərinə təqdim edib. Araik Arutyunyan deyib ki, Ruben Vardanyanın təcrübəsi, imkanları və bütün dünya ilə dəyərli əlaqələri indiki mərhələdə Qarabağ üçün lazımdır. Ruben Vardanyan öz növbəsində bildirib ki, indiki dövrdə Qarabağın dövlət naziri vəzifəsini tutmaq onun üçün böyük şərəf və böyük məsuliyyətdir. Vəziyyətin ciddiliyini dərk edərək bu qərarı verdim. Biz başa düşməliyik ki, indi bu bizim üçün daxili müharibədir. Qarabağın təhlükəsizliyi, subyektivliyi və inkişafı üçün hamımızdan güc və səy sərf etməyi tələb edən böhranlı vəziyyətdir. Biz Qarabağı əcdadlarımızdan almışıq və biz onu ermənilərin gələcək nəsillərinə ötürməyə borcluyuq, Vardanyan deyib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.